kanala abone olmağı ve bildirişleri açmağı unutma. Omerta 1933. il. Hey boss. Я понял, я вам нужен. А, eşitdim məni çağırırsınız boss. У нас крот, Том. А, aramızda suka var deyir Tom. Necə? Kim? Всю ночь не спал, пытался вычислить, кто это может быть. А bütün gece yatmamışam, axtarırdım görəsən kim olar. Кто-то из ребят, кто получает меньше положенного. Bəlkə kimsə pul alır deyə belədir. Вот он и решил обратиться к Марелле. Bəlkə kimsə kostyum almaq istirdi, pulu çatmadı. Marelloya müraciət elədi. Проверить, кому мы не дали. А Фрэнк yox idi, özüm kitablara baxdım, gördüm kimə pul az veririk. Aha və nə öyrəndiniz? Сейф был пуст, Том. Сейф boş idi, Tom. Фрэнк, ты деешь, yani? Я знаю его 50 лет. 50 il de onu tanıyıram. Neyim varsa onunla bir yerde eləmiş de yani. В этих книгах каждый добытый доллар. А вот kitabda kazandığımız her pul, her qəpik xərclədiyimiz, kazandığımız. Yani onu da kiməsə versək, dövlətə versələr batdıq biz. Тут явно какое-то недоразумение. А Фрэнк теперь бедный сестра хормет ее для бишарда. Меня сафли анашлма бар. Bütün gün zəng gəlirəm, evinə də getmişəm, yoxdur. Qızınla arvad da yoxdur. Niyə? Axı niyə? Bilmirəm. Ola bilər səbəbləri var. Ola bilər ki itə görə itin qısasını itin qısasını alıb deyir bəlkə. Boğmaq istəyirdi suda ona görə, batırmaq. Ha, o onda imkan vermədi boğum suda onu. Ona görə də mən vurdum, öldürdüm onu. Tapança ilə. Onda tupoydum, Tom. Kitabları qaytarmaq lazımdır. Bizim o bir tərəfdəki suqaları bir dənə tərpət gör. Frank'ı tapanda kitabları götür. Əgər kitablar onda olmasa, məcbur elə deysin ardadır. Ondan sonra da bilirsən nə qarmaq lazımdır. Yox, bilmirəm əslində. Frank öldür deyir. Yəqin ki, mafiyadır. Salam dostlar, Triginta Septim kanalındasınız. Bu bizim boss Salieridir. Salieri çorta düşüb, çünki Frank deyəsən elə görünür ki, xəyanət eləyib ona. Bu arada mən də şokdayam, Frank niyə xəyanət eləyib? Deyir, itin qısasını alır güya. Keçən bölümdə demişdim, it söhbəti. Deməli, iki dənə məqam var. Bir, səs vermə keçirmişdim və o əksəriyyəti oyunu Azərbaycan dilində oynamağımı istədi. Lakin seriyanı artıq rus dilində başlamışam və məsləhətləşdim. Və elə qərara gəldik ki, bu mafiya seriyasını mən rus dilində keçim, amma digər indən sonra kanalda çəkiləcək bütün seriyaları ingilis dilində keçəcəm, bəli. Yəni, indən sonra hamısı ingilis dilində olacaq, mən sizə çalışacağım, ingilis dilində tərcümə edeyim. Yəni, söz bə söz də olmasa, təxmini mənasını çatdıracam. İkinci məsələ, Triginta Septim kanalına xoş gəlmişsiniz, bilmirəm, dedim ya, yox. Mafiyanı davam edirik. Bu arada oyunun əvvəlində Omerta yazılmışdı. Omerta sözünün mənası mafiya kodeksidir. Yəni, məsəl üçün, dövlətlə işləməmək. Dövlətlə, yəni, bilirsiniz də, doşanlıq eləməmək. Yəni, dövlətlə bir yerdə işləməmək. Və bizə tapşırıblar ki, Frank'ı tap, kitabları al. Kitab da bizim mühasibatlıq kitablardır. Hə, bu kimdir? Vincenzo. Bir Tom... A, biflə başda, sağa qəşəyə maşın verirəm, təzə. Və xüsusi bir hal üçün əlavə bir tema verirəm. Of, drabaş. Balaca drabaş burasıdır, cibinə qoymaq olar elə. Ha, qoy da cibinə. A, Frank Luparanı görsə, silahın adı Luparadır. Başa düşəcəkdir, deyir, çoxdanın ənənəsidir. Lupara ilə xəyanətkarları öldürmək yəqin ki. Uy da, nə zordur, hala, elə bildim bir nəfərlikdir. Nəyəsə, balaca maşın, yüngül maşın, deməli bunu sürmək də nisbətən rahat olacaq. Və bəli, yenə sırazı. Ha, heç nə olmadı, yox. Gedirik Frank axtarmağa. Frank yəqin ki, dünyanın o bir başındadır. İndi bütün şəhəri keçməliyik.
Deməli, sürdüyümüz müddətcə sizə sual verirəm. Oyun ümumiyyətlə xoşunuza gəlirmi? Necədir seriya? İndi başa düşürəm, bəzilər üçün rus dili problem imiş. Yəni, heç xəbərim də yox idi. Bilsəydim, əvvəlcədə ingilis dilində başlayardım. Təzdən başlamağın mənası da yoxdur. Çünki neçə saat oyun keçmişik. Necədir oyun ümumiyyətlə? Belə seriyalar istəyirsinizmi? Mən bu arada Mafia 1 heç oynamamışdım. Mafia 1-i açdım və bu oyunla müqayisə elədim və dəyişət, yəni dağlar boyda fərq var. Oyun xeyli dəyişib də, yəni qrafika baxımından inkişaf elətdirilib də, yəni. Bizim bu Tommy Kubik oxşuyurdu, amma indi Tommy-ə baxın, qəşəy oğlandı. İndi biz gedirik Frank-ı tap. Yox, biz Biff-i axtarırıq. Biff-dən nəsə məlumat almağa gedirik. Biff burada yadınızdadırsa o Yapon dilində kitaylı arvadı olan, yəni həmişə eləyən arvad idi. Onun yəqin ki yoldaşı idi. Hə, Tommy, nə baş verdi? Heç nə, brat. Demək olmaz. Yəni, bizə dedi ki, o Vincenzo danışmaq olmaz. Nəsə maraqlı bir şey eşitmisən? Yəni, Don'un bilməli olduğu şeylərdən. Ola bilərdi. Nə qədər pul verəsən? 20 var. 40 ver. Yaxşı, de gəlsin. Şəhərdə FBR var. Marella nəsə onlara söz verib. Haradan bilirsən bu məlumatı? Tony qara pişik barında kiməsə içki verdi, içirtdi, sonra da məlumat aldı. Aha, deyir, şəhərdə FBR var. Şəhərdə FBR isə Federal Araşdırma Mərkəzi FBR. ABŞ-da. Bu arada FBR daxili işlərə baxır. Biri var, CIA var. Rus dilində CRU gedir. Bir də FBR var. O da rus dilində. FBR daxili işlər araşdırır bu arada. CRU isə xarici şeylər araşdırır. Məsəl üçün, siz bir xarici vətəndaş kimi Amerikaya gəlsəz, sizin işinizə CRU baxacaq. Amma daxili problemlərə FBR baxır. Bə belə bir temadır. Yəni də biri federal, adında federal göründüyü kimi, yəni daxili işləri, federal işlərə baxır. Bunu Azərbaycan dilinin analoqları nədir? Yəni Azərbaycan dilini bilmirəm. Altda rəylərdə yazarsınız. Mənə maraqlı olar bilmək, çünki axotum yoxdur onu araşdırmağa. Daha doğrusu indi oyunu çəkib qutaracağam, sonra yadımdan çıxacaq bunu araşdırmaq. Ona görə oy. Ona görə sizə zəhmət, bir dənə mənə yazın ora. Daha doğrusu hamı üçün yazın. Biz isə gedirik, hara gedirik? Məqsəd nədir? Malış Tonini, balaca Tony, bəbiş Tonini şeylə tap. Malış Tony nəsə məlumat bilir. Hə, şəhərdə FBR var. Federal Araşdırma Mərkəzi. Bürosu. Federal Araşdırma Bürosu, hə. FAB deyək buna. Və opşum, FAB şəhərdədir. Və Morello onlara nəsə söz verib. Əgər Frank xəyanətkardırsa, böyük ehtimal Morella söz verib ki, Salieri'nin məlumatlarını sizə verirəm. Və o məlumatlar Salieri'yə düşsə, biz batdıq. Və maşının qabağını vurduq, bəli. Bizə lazımdır bu Malış Tony-dən məlumat almaq ki, gedə biz də Frank-ı tapaq. Düş, saxla, davay. Hanım Malış Tony, gəl bura Malış. Yox, ala çat... düz yerdə saxla... Yox, düz yerdə saxladım. Oh! Xanım, bağışlayın. Xanım da deyək, xala, bağışla. Çin attım ya xalaya. İşlər, işin gücü nətərdir, Tom? Əslində, pox kimidir. Bu, FAB-dan kimidir danışdığın? Heç nə deyir, bir stəkan içməyə girdi, bir rumka, bakal. O da 10 dənəsini getdi. O haradadır, filan yerdə. Onluq verdi ki, apar məni çatdır ora. Aha. Aha. Frank həqiqətən sukaymış, xəyanətkar imiş. Tom, nə baş verir? Allah, heç nə. Deyir, axşam birini apardım bara. Barda, deyir, birini içmək adından onunu içdiyib, piyan oldu. Sonra mənə pul verdi ki, apar mən evə. Amma dilini qarnına qoy. O da gəldi, deyir, Frank-a sırazı dan... Hə, sən demə, Marellinin... İndi Frank bizim məsləhətçi idi. Marellonun da Giliotti idi, Giliotti idi. O adlı bir məsləhətçisi var. Məsləhətçi ilə danışıblar. Ya, daha doğrusu, məsləhətçi FAB-la danışıb. Federal Araşdırma Bürosu ilə danışıb.
Və Morello ilə nəsə razılaşmaya gələcəklərmiş və sən demə kimsə sıxmaq istəyirlər. Yəni kiminsə biznesini batırmaq. Biznes batırmaq deyəndə məcazi mənada. Yəni kobud şəkildə bəhməz. Hə. Və der amıx, niyə demirsən bəs bunu vaxtında bizə? Dönəcə yanı, mən Franka gəlif dedim axı. Frank dona ötürmədi. Deyir, yox, ötürmədi. Deməli, get-gedə sübut olunur ki, Frank poxu poxa qatır. Və bizim işimiz gedib Frank'ı Omerta qanunlarına görə həll eləmək. Həll eləmək dedikdə öldürmək. Omerta qanunlarına əsasən, yəni mafiyanın qanunlarıdır bu. Sən bir təşkilatdan qaçıb çıxmaq səbəbin, yeganə səbəbin ölümdür də, yəni başqa heç cür çıxa bilməzsən. Çıxan adamı avtomatik öldürmək lazımdır. Bu lupar adı nədir, lupadı nədir o silahla. Və. Ay, sorry, bağışda. Swift Cola. Elə, yaxşı. Ay da, maşın polis gördü. Özü polis maşını deyə yanda. Nə isəyib yox. Cəhənnəm, dərdə bax. Polislər bu oyunda lomdur. Aa, öpürəm, çox sağ ol. Başım, ehtiyatsız sürürəm deyə polislər məni şey eləmək istəyirəm, tutmaq istəyirəm. Daq, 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 gedək o Frank'ın anasını ağladaq. Cındırıysa, bax, biz 50 illik dostunu satdı, şeyə kim, üz görə. Bir dənə itə görə, iti öldürdü deyə axırda. İtə görə adam satarlar, yəni 50 illik dostunu satarlar. İndir uşaq vaxt, nəmə, cavanlıq səhvləridir də, yəni, öldürüb-öldürüb də, yəni. Düzdür, heyvanları öldürmək olmaz, heyvanlara şiddətə qarşıyam. Yəni, qınıyıram bunu, çox qınıyıram, xüsusilə pişiklərə qarşı. Amma, baxma da, yəni, 50 illik dost ara, it ara. Yəni, nə bilim. Yəni, çətindir, bağışlamaq olmaz bəzəndə. Yəni, əgər çox yaxın dostu, çox sevdiyi bir it idisə, amma yenə də baxma da, yəni, elə bir çətin vəziyyətdəsən ki, yəni, mafiya ilə iş birliyi edirsən, gəlin sən 50 illik partnerunu sat. Səviyyəsizlik olaraq. Həm sərf eləmir. Vəbşəm, bura apardı həmən o FAB agentini. Bu ev. Aha, gedə evə və niyə bura katsən gəldi? Yəni, hə, yaxşı. Oyun belə bilir ki, biz maşını pox kimi sürürük. Ona görə bizə vermədi park eləməyi. Və Frank. Hə, kitablar anı. Sındıra bax, qurumuş xiyar. Xiyar qurusu. Sürdamıq! Bu hələ dönməlidirlər. Deməli, qavaqda göz var, o gözü doldurmamalıyıq. Hə, Frank, apar məni kitabların yanına. Kitab dediyimiz bu auditorluq kitabıdır, mühasibatlıq kitablar. Yox. Allah, risk dayan. Riski dayandı, saxlayamadım maşını. Yaxşı, gözdən itək. Frank çünki çox bic adamdır, çox bic adamdır da, bic bala. Yəqin pis sözü bilmirəm. Nəysə, bic deyənəksə. Ona görə onun gözünə görməməliyik və bunu vurmaq istəyirəm. Uff, atca vurdum götündən. Frank, hara aparırsan bizi, Frank, niyə bunu bizə elədin? Bək, əslində bir şey deyim sizə, mən inanmıram itə görə deyə, itə görə olsa da, nə bilim, itə görə inanmıram ola. Məncə nəsə başqa səbəbi var, hansını ki biz öyrənəcəyik bu bölümün sonunda. Yəni, başqa bir izahı yoxdur bunun, yəni, bir itə görə inanmıram, 50 illik mafiya yoldaşını sən satasan. Deməli, bilmədiyimiz nəsə var Salieri haqqında. Və ya Frank da... Tak, atca gördülər bizi, arzdayıb yox. Görəsən, bizə seçim verəcəklər, Frank'ı öldür ya yox. Əslində, səbəbi bilmək istəyirəm, səbəbi biləndən sonra ona əsasən deyə bilərəm, qınıyıram onu ya yox. Yəni, öldürməyə dəyər ya yox, layiqdim ölümə ya yox. Oy, sür. Ay, başım ağırda la. Hə,
Frank'ın ahı tutdum. Aa, maşın yox, maşın pis üstündə deyil. Adcanaz qan var qabağında, o da bayaqki kişinin götündən tökülən qan idi. Və burada. Krilosunda, sol krilosunda. Nəysə. Nə oldu hala? Çatmadın gedib. Nədir burada? Kimsə etiraz aksiyası keçirir deyəsən. Ay blə, Frank, səni aeroporta mı aparırlar? Aeroporta aparırlarsa vəziyyət poxdur. Məndən olsa deyək, burada sürək maşının arxasıca sürücünü vuraq silahla. Elə o FAB agentini də vuraq. Ya da ki, ən yaxşı samolyotu partladaq. Adamlarla zadla bir yerdə. Və sən maşından çıxdığına görə səni vururam. Ay blə, polis imiş. Ay blə, polis imiş. Polis imiş. Ay. Yox. Üç ulduz verdilər. Polis öldürdüyümə görə. Ala, atağa bilmirdim polisdir. Valla polis idi. Yəni, bilmirdim polis idi. Təsadüfən oldu. Cidden təsadüfən oldu. Yəni, xəbər. Aa, nə bilim, gördüm maşının qabağında adam saxlayıb. Sənim də qayışnik imiş, o qayı imiş. Mən də götürdüm, vurdum. Ay, belə fail idi ya o. Amma yaxşı ki, tutmadılar bizim. Və arxamızda çox polis düşmədi. Necə burada oyunda belə polislər lomdular? İndi ola bilər, indi köhnə dövrdü, maşınlar zəyibdir, polislər lomdu. Ha, aeroport aparırlar amma xəyə, görürəm, aeroport yazısı. Ay bilə, deyir, aparmaq istəyirlər ştatdan. Suka, çox pisdir, özəyət. Yaxşı. Uy bilə, polislərə bax. Ala elə yolda öldürsə deyə ondan yaxşı idi ki. Aha, dıra başlar. Vəziyyət poxdur. Vəziyyət poxdur. Frankar apardıqlarını öyrən. Polislərə görünməməliyik, məlum məsələ. Ay bilə. Özür istəyirəm. Aa, necə öyrənəcəm bə? Amma getdim sənə nə eləyirəm ki mən? Aha, qıraqla gedəkdi, ondan ağaraq. Oş. Əbsə, burayla getmək lazımdır, vəz salam. Gizlin keçməliyik, Frank arada öldürməliyik. Məncə. Cındırdı çünki. Buralar təmizdir. Frank haqqında lüboy məlumat tap. Nədir bu? Oxu görüm, nə deyir? Məlumat ötürmə... Məlumat... Sukanın məlumat ötürülməsi. Aeroportu bağlayır 12.00, saat 1-də Suka və Fab evdən çıxır. 3.15-də 13.15-də məlumat mübadiləsi olur. Suka gedir Angar 5-ə. Yazıb, deyir, vəsio, mühasibatlıq kitablarını... Sukanın məlumat ötürməyindən sonra alırıq. Blə, yaxşı. Oy, polis var orada, niyə? Niyə orada polis var? Nəysə. Nəysə, 5-ci anqara getməliyik və Frankanı. Min maşına damıq! Maşına da minmək olmaz. Gəl elə evin içindəncə gedək. Bu nədə ala? Qranat. Götürək, qranat lazımdır amıq. Qranat həmişə lazımdır. Oldu, olmadı. Can da lazımdır. Doldur canı. Vəsio, gedək. Gedək. Lomlar bizi görmədilər. Ap, bu getdi. Bu bir. Tak, 5-ci anqar. Bu iki.
Ə, kişi, eşsən, bizi bizə xəyanət eləyiblər. Bizim qarşımızda heç nə durası deyil də yəni. Ola. Davay gir. Anan ağladı Frank, anan ağladı. Tom. Mənə don göndərdi Frank. Я уже понял. Başa düşdüm. Çox təəssüf ki sənin qismətinə düşdü bunu eləmək. Передать ему что-нибудь. Мен сөтürüm дона. Я бы хотел, чтобы всё вышло иначе, но Морелло. Мен istəyirəm ki hər şey başqa cür olsun, amma Морелло mənə çatdı da yəni. Можете выйти. Hər şey yaxşıdır, çıxa bilərsiniz. Aha, arvad uşağıdır bu. Морелло предложил простую сделку. Книги Дона в обмен на жизнь. Aha, Морелло sadə təklif elədi. Donun kitabları əvəzində isə ailəsinin canı. Kitabları ötürdün ki? Морелло ждёт. Мен лом деелем да Том. Гизлетмишэм. Морелло исе оны гөздүйр. Гранд Империал банкын сейфиндеди. Сөз бермиштим ки самолёт хазыр олуп гедэндэ ачары берэчэм, ама адамлар гэлмейчэк. Скажи им пусть садятся. Денэн ки кой отурсунлар. Вперёд, марч. Элис. На борт. Oturun samolyota. Frank, sən bizlə uçursan. Əzizim, indi yox, qalxın. Tomla vacib bir məsələ danışmalıyıq. Oturun, bulyat. Elisə görə. İçinə bəhməz olmuş samolyota otur. Arvad, az. Nəysə, əslində Frank səhv bir hərəkət eləmir. Mən Frank'ı öldürməzdim bunun yerində. Yəni, nəticədə ailəsinə görə bunu eləyir. Yəni Morello deyib ya sən ailə ya kitabları versən ya ailəni öldürürəm. Açarları hələ verməyib. Pul verə bilərsən amıq. Pilota pul verə bilər hə. Al. Теперь заплатили дважды. İki dəfə pul verdilər. Отвезли де куда не скажут. Да, сэр. İkinci dəfə də mən pul verdim deyir. Davay yaxşı yerə apar onları. Спасибо, Том. Sağ ol, Tom. Господи, Фрэнк. Aman tanrım, Frank, niyə kömək istəmədin? Я захотел выйти из. Мен işdən çıxmaq istədim. Мен yoruldum, Tommy. Öz arvadıma yalan deməkdən. Устал врать своей жене. Hər bazar günü maşının altında bomba axtarmaqdan. Ay. Kimsə məni öldürəcəyini gözləmək. Don da doğrusu Don. Don məni öldürəcəyini gözləmək. Elə bilər ki, Don öldürəcək onu. Frank niyə Don öldürsün ki? Sən də get onlarla, Frank. Məncə sən də get, Frank. Buraxa bilərik. Frank, dur, cəhənnəm ol. Davay, otur, get. Məncə samolyot havada partlayacaq. Bilmirəm niyə. Sağ ol, amıq. Sən sağ ol, day, get. Əslində mən də... Aa, bu nəsə pox eləyir elə. Yox, aa. Kameranı elə göstərdilər ki, elə bir nəsə bir pox olacaq. Amma mənə elə gəlir ki, nəsə poxu çıxaracaq bunun. Ona bax, şey də var. Şar var orada. Yox, getdilər, rahat. Belə deyim, Tommy'nin yerində, Tommy'nin yerində mən də onu eynisini eləyərdim də. Yəni, adam ailəsinə görə eləyib bunu. Ailə isə hər şeydən irəlidir. Və Frank yəqin ki, yalan deyəcək. Hə, deyəcək ki, öldürdüm. Aa, bankdan buhalter kitablarını götür. Görə Frank bizə soxuş gəldi, yoxsa həqiqətən də elədi. Aa, salam ələk. Seyf hardadır? Aşağıda bizim əməkdaş sizi gözləyir. Biz sizin əməkdaşın ağzına pox. Niyə? Prosto mırta. Gedək kitabları götürək, donun özünə verək. Amma Frank hala aldı, yəni kitabları ötürmədi. Azından banka gizlətdi kitabları. Bu isə bizə çox kömək elədi, yəni bizi xilas elədi bu. Salam, Frank Colletti'nin seyfi lazımdır mənə. Hə, Angelo? Mr. Angelo, bəli. Aa, Colletti dedi ki, siz girə bilərsiniz və götürə bilərsiniz lazım olan şeyi. Və qabaqda niyə kitab işarəsi, maşın işarəsi var? Maşın işarəsi, maşın deyilmiş, yox. Aa, lift deymiş. Yəqin ki, liftdir. Hə, salam mələk. Daha doğrusu bir daha salam.
Ver görüm mənim kitablarımı. Açırıq ki kitablar yoxdur, Frank bizə soxuş gəlib. Və bu nədir belə? Я взял книги и замел следы. Мен китабы götürdüm və izi tozu gizlətdim. Saleri sual-cavab ver, sual vermirdi. Maraqlısı odur ki, maraqlısı da odur ki, ölümdən sonra, daha doğrusu bu yas yerindən sonra Frank heç vaxt yadına salmayıb bir də. Həyatın sonuna kimi elə bilib ki, xəyanətkardır Frank. Tommy'ye bax, halaldır. Hər şey bilir nə necə eləmək lazımdır öz başına. Nəysə, Tommy kitabları götürdü, izi tozu yox elədi. Salieri heç bir məlumat istəmədi, sorğu sual eləmədi. Frank isə sağ salama çıxdı getdi. Bu isə nə babat maşını, maşını istəyirəm. Bu kimdir ala? Morello. Yox, Morello, Morello-dur. Mən sadəcə öz hörmətimi göstərmək istədim. Frank'ı çoxdan tanıyırdım, səni kimi. Yaxşı adam idi, ağıllı idi, sadiq idi. Söz soxdu. Ən birinci sarvadına və qızına. O, onu böyük hörmət edir. Bu çox üzücüdür, çox kədərlidir. Nəysə, də o gəldi ona söz soxdu ki, sadiq də altdan demək istədi ki, bəs ailəsinə sadiq idi də. O da deyir ki, yəni ailəsinə sadiq, amma qızının qəbri o teyir oradadır da yəni. Day bilmir də, indi elə bilir ki, ölüb. Yaxşı, eyb yox. Qalın kaşlokluların yanına səyahət. Nə? Vizit. Vizit. Səyahət yox, amıq. Baş vurmaq. Baş çəkmək. Evlərə bax, gönəzor evlərdir. Əsl Amerikan arzusu elə deyil, Tommy? Sakit həyat arzusudur, o da. Və sənin üçün deyil? Yox, bəy. İş görməyə daha üstün tuturam. Evin vidfasonu sənə imkan vermə aldatsın. Bu evlərdə bir sənə qədəm mafiyalar yaşayır. Morello... Aha. Morello namiknul yumu, što Giberson Kagelotti naša vina. Teperi Otkins rvyot i mečet. Hočet pomoč drugu. Govorят, on našol paročku svidetelij. Мы их знаем. Да. Poli i Sam pozabotitsa o nich. Тебе же предстоит другая работа. Забери улики, которые накопал Уоткинс. Где он их прячет? Дома, в сейфе. Но я не взломщик. Не беспокойся об этом. Тебя ждет Сальваторе. Он здесь недавно, но любой замок вскроет. Приведи... Ага, демали индики тема надо, шаглар. Что-то может пойти не так? Ничего серьезного. Уоткинс идет в театр. В доме не будет никого, кроме охраны. Кабинет на первом этаже. Стукач сказал, что сейф в стене. Когда Сальваторе его вскроет, хватай все улики и беги. Гобе да танышсын, кутарсын бу. Чунки бөлмек истемирем, сора ханса бир мегамы чейлерем. Бу Сальваторе. Бу Сальваторе чок... Чок бабат кыфыл ата билер бу Сальваторе. Ты знаешь, что делать. А, в общем, бей сэндан агармак лазымды. Ишини билирсэн. Сэр Лука за пислу. Tommy, Utkins'i gördün, öldürmə, ha. Onsa problem başdan aşıb, daşır. Başa düşdüyü boz. Buono Fortuno, Ragazzi. Ragazzilər, Buono Fortuno. Çoxlu böyük uğur. Tommy Angelo, Pierre Serre di Conosir, tibret. Mira Gribilioso. Az öncə gördüyünüz kimi... Don bizə tapşırıq verir. Don nə danışdı? Deyir ki, bəs yadınızda da bu bir dənə gədə var idi, öldür, sifdə maşınla arxaları icə düşdü, soğ çivə. Sifdə maşınla öldürdük, maşınla arxaları icə düşdü, sonra öldürdük, sən demə biri ölmədi, sonra getdi kilsədə öldürdük. Bax, bax, o gədə, deyəsən, ya, o ya da ki onun ölən dostu şəhərin prokurorunun oğluymuş.
Gilyot, yoksa Gilyotti'nin oğluymuş. Gilyotti desen onun şeydi. Neyse, bu akşam vacip bir insanlardan birinindi. Ve şehir prokuroru o işte kömeylemek istiyor bu Gilyotti'ye. Çünkü Gilyotti'nin oğlunu öldürmüşük. Ve... Vabşim, o hemen o prokurorun adı deyəsən Otkins'dir. Yani bizim üstümüzə çoxlu şeyler, sübutlar tapıb. Bizim günahkar olduğumuzu. Deyir, sürdü amıq. Yaxşı, sürə-sürə danışaq. Hə, və heç bir şey. Çoxlu sübutlar tapıb. Plus da ki... Tak. Hə, şahidlər də var idi, şahidlər. Poli ilə Sam getdi şahidləri öldürməyə. Şahidləri. Biz isə gedirik o tapılan sübutları Watkins'in evindən oğurlamağa. Yanımızdakı gədə hansı dildə danışır bilmirəm. İtalyan dilində olar yəqin ki. Bığlarını quzu kəsərəm onun. Bığları var, makaron bığları. Və heç bir şey. Bu qıfıl açandı. Gedirik qıfıl açmağa. Seyfdən sübutları götürürük, fitilləyirik. Watkins'i görsə öldürmürük. Yəqin ki Watkins'dir də, yəni prokurorun adı. Hə, məncə Watkins'dir prokurorun adı. Bizə uğurlar arzu edeyim, çünki yol əyridir. Mən isə anormal sürücüyəm, görmüşsünüz də mənim sürməyimi. Ona görə otluqdan sürüm yavaş-yavaş. Kəsə düşmək olmur, kəsə qalxmaq da olmur. Hə, heç bir şey, işimiz budur. Gedirik. Hə, heç nə, çalış gözə görünməyəsən. Yaxşı, si. Və soğ içi və. Bəli, bəli, si, mənim işim. Açmaq, qıfıl. Açmaq, qıfıl da. Yaxşı, amıq, yaxşı. Radionu qoy radio qulaq asın. Perfetto. Mi, Mario, makaroni. Uf, nə zor mənzərələrdə var. Oy, mənzərəyə fikrim gəldi. Hə, prokurorun villasına gedir indi. Prokurorun villasını dağıtmağa. Nə dərsə dağıtmağa yox da, yəni şey eləməyə. Sən deyək. Nə eləməyə? Yarmağa. Yarmağa da yox, yəni sübutları götürməyə. Və imin o kvadratın içində saxlamalıyam da, yəni indi burada düşsəm olmaz da, yəni sayılmır, ha? Düş, amıq, düş. Həh. Ek trazemo drozu. Labirinto. Aa, heç nə deyə, bunun arxasında labirint var. Gül açmaq olmaz. Çıx görəm. Oy, bilə, labirintdir ki, əməli başdı. Aa, labirintdir. Aa, labirinto, labirinto. Həh, mən bu axıran ayınəcə gəm döyüm onları. Aa! Döyə, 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 döy, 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 döy. Ha, vso. Vso, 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 heç kim xəbər olmadı, vso, heç kim xəbər olmadı. Ha, vso, şükür, heç kim xəbər olmadı. Burası sual, aha, orada da adam var, hə. Aha, indi gəl bu labirintdən adam. İndi gəl bu labirint, aya, çıxdı mənə, vso, da, nə qaldı ki, labirint, vso, qıtardı. Bu işi burada yenə varmış. Yox, yox deyişkim, yox deyişkim. Ətağa yoxdur. Deyir, labirintdə kimsə var bizdən başqa. Yoxdur deyirəm. Yox deyişkim, heç kimi görmədim. Bu arada mən necə otur? Qoy bilə. Kubika yumruq vurdum. Kubik də deyil, nə mərmərdi nədir? Daş. Döy, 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 döy. Ay, bilə, o birisi gəldi. Davay, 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 davay. Allah, amıq. Gördün mü labirintdə kim var? Ay, bilə. Poxa çıxdı. Nəysə, ehtiyatlı davranmaq lazımdır. Sağda, solda görürlərmiş. Mən isə xəbərim olmadı, görürlər. Fikir vermədim. Yaxşı, eb yox, bu dəfə daha diqqətli olarıq. Labirinto. Labirintoya girək. Labirint. Haa, labirint, haa, labirint, labirint. Lambirin.
Burada doğru deyir, Axrana ilə şey eləyəcəm. Ala, Axrana boğduq birini. Tak, yaxında kimsə var, yox. Var əslində. Başqa sual, gedib onu öldürməyim, öldürmək deyəndə, yəni boğmağın mənası var. Buna bax, buna bax, buna bax. Bax, bax, bax. Məlik Məmməd. Gördü məni bu. Döy, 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 döy. Ha, ot, ot, ay, ay, sağ ol. Aha, gedək. Başqa, başqa heç bir şey. Otların üstünə çıxanmırıq ki biz. Yox, çıxanmırıq. Çıxanmırmışıq, çıxanmırmıq. Ay bilə, gördü bu məni. Vurma, hey, sənin, ay sənin ananı. Sənin ananı kinoya aparım. Deməli oradan çıxanda bizi gördülər, yaxşı. Mən stealth-da yaxşı deyiləm. Başa düşürsünüz məni. Mən stealth-da yaxşı deyiləm. Sujet xəttləri olsun keçim, amma stealth yox da, come on da. Yəni mənim stealth-ımı görürsüz də siz. Ah, qışqıra bilmədi. Davay, sox içibə, otur yerivə. Bunu da götürürük. Bədəni aparmırıq içərə. Qarşı tərəfdə bizi görürlər, yox, görmürlər. Burada kimsə fit salır. Bu bizi görəcək, görmə ehtimalı var bizi. Bu bizim başımızı nəcə... Aa, labirint hədəfə dəyişir, yoxsa mənə də gəlir. Yox, teşkim labirintdə. Bunda boğ. Ay kişi, səhv gördünüz də, yoxdur labirintdə eşkim. Ay bax, sən öl vururam, yoxdur labirintdə eşkim. Olsaydı biz bilərdik. Ha, burada bir nəfər var. Ha, oradakı bizi görüb. Ha, nədə burada qırmızı işarə? Bunu da boğaq. Bizə problem yaratmasın. Bu nədə ala burada? Oo, Tommy, Tommy, Tommy. Tommy Gun. Gedək. Bizim şərəfə, bizim şərəfimizə adlandırılmış. Təbii ki, əlaqəsi yoxdur, prosotlarımız oxşardır. Sual, hara... Ay bilə, ay bilə, ay bilə. Vso, uduzduq. Bəlkə çatıb vursaq. Aha, bir dənəsi qaldı. O bir dənəsini də vuraq. Qabaqda da biri var elə. Gördü da. Daha bekarçılıqdır, ona görə hamısını aradan çıxartdıq. Aaa, düz eləmişik. Düz eləmişik. Deməli, hamısını aradan çıxarmaq lazım imişik. Lazım imişik. Ala, bu nə olub mənim Azərbaycan dilimə bugün? Heç bir şey. Hamısını aradan çıxarmaq lazım imiş elə kakraz. Biz də elədik onu. Bu nədir? Kitab. Yaxşı. Salvatore, haradasan amıq? Bezdirdi ala bu gədə məni. Amuni, nə? Bunun içindədir, bax, basiyyənin içindədir, hə, uğraş. Yox, ala, çöldəymiş. Tommy, buradayam. Hə, gəl. Basiyyənə girmək olur, hə, olurmuş. Basiyyən deyilmiş, özdə, bulaq fason bir şeymiş. Uff, nə, musuyən, nə, nə olub, nə istəyir sən məndən? Başa düşmürəm səni. Hə, gir bunun evin içində deyir. Prokurorun evinə gir, yaxşı gir. Qıraq qapını, qırdıq. Aha, axtarmaq Dipinto. Dipinto yəqin ki, saved. Da Vinci, Caravaggio, Ucapici, Cartina. Hə, demək istəyirəm bunun arxasındadır. Ye, ye, si, si, hə, hə. Yaxşı, başa düşdüm. Nə var mindir?
надо в других комнатах. Ага, heykel şəkillərin arxasında seyf vaxtlar. Sual, seyf hansı? Yox, hansı otaqda şəkillər var vəbşə? Oy da, biz burada axtarana kimi. Bu nədir? Propaganda kağızı, propaganda şeyləri eləyən. Bunun arxasına baxaq. Oy, nə baba silah da la. Onu götürmək olar. O silahı götürmək olar. Yox, heyb, çox heyb. Niyə tut prosta stena? Bu nədir? Məktub. Empire Bay'da mafiyanın başçısı öldürüldü. Nəsə belə bir xəbər idi. Bu da hansısa bir detektiv idi. Getdi bu da. Tak, yaxşı, ikinci mərtəbəyə çıxaq. Görək hardadır. İkinci mərtəbədə daha maraqlı olar yəqin ki. Axranadan başqa heç kimin olmamağı bizim əlimizə əslində işlədi, yaradı. İşimizə, əlimizə nə dala, nə dəxlisi var əlimizin. Salvador burada yenə var. Gəl, Salvadori. Salvatordur, nə Salvadordur. Seyf bunun arxasındadır. Yox, bunun arxasında da deyil. Tak, xatırladım ki, biz seyf axtarırıq. Oy bilə. Oy bilə. Evdə qız var imiş. Burada nə var? Tualetdir bura. Amma bu nədir? Bu nə imarətgahdır? Bu nə şey? A, gəldik, çıxdıq. Şo, bunun arxasındadır 100%. Bravo, bravo. Amma sən niyə taksi şoförünə oxşuyursan? Salvatore. Ha, göstər görüm nə bacarsan. Bəhməz. Salvatore gəldi. Yox, Salvatore budur, bilet. Şey gəldi. Pasienza, pasienza, səbr elə, səbr elə. Bunu bilirəm, bax, pasien sözü var orada, pasienza. Aha, aha. Nə oldu, Of, nəymiş sən, olasan. Skuzami. Ay, sənin anana. Amıq, sənin ağzına pox. Sənin ağzına pox. Orada siqnalizasiya var imiş. Vso, bəhməz. Fikirləşirəm ki, yuxarıdadırlar. Harada olacam başqa amıq? Salvatore. Yazıq Salvatore. Xəşil olacaq elə indi. Belə başa düşürəm. Amma belə baxanda işinə yaradı da, yəni day lazım deyil bizə Salvatore zad. Prosta belə maraqlı adam oxşuyur. Sən kimsən? Ay! Bunların pritseli niyə belə yekədir? Başları niyə belə inlidir? Ha, bu kimdir? Bu nədir? Sən nəsən? Allah. Oh, getdik. Gəl, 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 Salvatore, gəl, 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 amıq, gəl. Gəl, gedək sənə makaron verəcəm evə qaydanda, gəl. Getada kimi eləmək istədim, gəl maşından düşməmiş öldürmək. Yənmədim. Və canım azdı. Gizlənməyə yer yoxdur. Necə gizlənim? Düzdə, tapdım. Uf, canım qıldala. Ay, Salvatore, bir pox iyi kömək elə də nə? Sən o makaronlarının canı kömək elə də, nə olar ki? Ala, Salvatore-ni döyürlər, ala. Gülləm də qutardı, güllə qutarmağa vaxt tapdı. Bizdə orada Salvatore qıldadı, öləsidir bu dəqiqə. Biz burada şey eləyirik. Salvatore, amıq. Hanı adam? Hara getdi? Buradadır mı? Gəl, amıq, hara getsən, gizlən parç oynamağa vaxtım yoxdur. Üç olduz, bayaq maşını vuran. Davay, amıq. Nəhayət səni başa düşdüm. İndi nə maşına minəyib, bu maşına, qəşə maşındır bu. Əslində, maşını seçmək vaxtı deyil, amma nə istə. Gəl, amıq, gəl. Gəl, otur. Baxır hələ qoyun kimi. Qoyun təzə darvazaya baxdıq kimi. Gəl, sür. İndi aranı cırmaq vaxtıdır.
Что бы ты ни бухтел, я знаю. Ha, bilirəm, nə basırsansa bildim. Tamam, buradan uça bilərik. Adam vurmaq olar. Yox, vura bilmədim, süpet eləmədim. Daha doğrusu o süpet eləmədi gəl çatmağa və maşın getdi. Ay, maşın qıldadı, ay. Ay, maşın... Ay, bilə, polislər də gəl. Ay, ay, maşın qılda özüm də bilə, polislər gördü. Bilə, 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 kəsə düşmək istədiyim buydu da. Kəsə düşdüyüm idi. Aa, itirdik deyir. Polislər, ala, 2 metro dərəbə gedən kim polislər bizi itirir. Yaxşı, ev yox, lap yaxşı. Bizim, bizi işimizə yarayır bu. Burası biz hansı tərəfə gedək ki, belə. Aa, maşın, aa, maşın canı deyilmiş o, mənim canım imiş. Aa, polislər getdi o tərəf hamısı və biri bura dönür. Biri bura dönür, sürdü amıq sənin sol götürdüyün maşına. Yox, ay, dönmədi. Dönmədi, ay, yox. Şö, qutardıq canımızı. Всё, gəl buralarda bir yerə gizlənək. Всё. Grazie. Grazie. Əlasan deyir. Sağ ol deyir. Grazie, signoruzi. Salvatore, səni hara düşürüm? Ev? Hə, ev anı. Sesta e Maple. A Maple, nə bilim 6. Və belə, bu nə dala? Palçığın içinə sürdük maşını. Maşın getmir. Amma maşın niyə getmir? Ha, palçığın içinə gəlib soxmuşuq özümüzə ona görə yəqin ki. Yaxşı, gedən Salvatore-ni aparaq düşürək evinə. Heç bir şey. Canımızı qutaraq Salvatore-nin əlindən. Yoxsa elə İtalyandı, İspandı, hansı dildə Mamma Mia, makaroni. Gedək sənə makaron verim, gedək. Bilirsiniz niyə makaron makaron düşmüşəm? İtalyan dilində başqa heç nə bilmirəm. Əslində makaron da bəlkə İtalyan dilində deyil. Soxuram prosto. Pizza! Pizza! Makaroni! Tak tak döndər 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 döndər. Bu oyunda maşınlar heç, yəni pavarotlarda heç də yəni. Aha, qabaqda polis maşını. İndi gəl ona çırpma özünü. Hə, orada da onsuz da çatmadı. Heç bir şey. Gedək çataq evə. Daha doğrusu Salvatore-nin evinə. Çürdək Salvatore-ni. Görək Don Salvari nə? Salveri, Saliero, Salieri. Hə, Salieri, Salvari nə idi? Adını həmişə səhv salıram onun. Biri odur, bir də ki Morello-nun adını səhv salıram. Uff. Pantamas, Fantamas. Tommy deyir, amıq, normal nüsür. İzah edir bizə mədəni mədəni. Carpi solo, nə bilim nə. Empara nantisiyatır, prisrespeto. Musaço, Musaço nə dola? Yaxş, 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 başa düşdüm. Yaxş, səliqəli süləcəm. Süləcəm. Səliqəli, mədəni şəkildə, yavaş şəkildə sürəcəm. Sürəcəm özləyim yəndə. Tak ki, narahat olma. Bunu abqon eləyə, abqon eləyə, abqon eləyə, vəsio. Hə, abqon elədik, nə pox yedik, bax. Abqon eləyib, nə pox yedik. Taksi gəldi yerinə girdi. Amıq, yol ver. Hə, vəsio, davay, qırıl. Hə, zor gün. Sağ ol, Salvatore. Hə, heç bir şey. Buranı da bitirdik. Bunu da bitirdik.